Bloger Mehman Hüseyin Vaçın cinayətindən sonra bir sıra fəallar, bir zamanda partiyalar öz dəstəyini bildirir. Sizin partiya olaraq hər hansı bir dəstək göstərmək planınız var mı və hansı şəkildə? Biz Bloger Mehman Hüseynov hələ azlıq aksiyasına başlamamış əvvəl ilk cinayət işi qaldırılanda da mövqeyimizi ifadə etmişdik və bildirmişdik ki, Mehman Hüseynova qarşı qaldırılan cinayət işi ayrı-ayrı məmurların sifarişi və Mehman Hüseynovun fəaliyyətindən, bloger fəaliyyətindən dolayı baskıdır, təzyiqdir. Bugün Mehman Hüseynov aclıq aksiyasını dayandırıb, artıq vəkili Şəhla Hümbətova bundan bağlı məlumat verib. Hesab edirəm ki, yenidən ona cinayət işi qaldırılması ayrı-ayrı adamların da, törükdə iqtidarında siyasi məhbuslara yanaşma formasından heç nə ilə fərqlənməyib. Bundan əvvəl də bu tipli hadisələr baş vermişdi. Çox təəssüf ki, idarə etmə və yanaşma bu şəkildə davam edir. Biz haqqı tapdalanan hər bir Azərbaycan vətəndaşının yanındayıq. Bizə münasibətindən, bizim münasibətimizdən asılı olmayaraq, hüquqları pozulan harda Azərbaycan vətəndaşı varsa, hüquqları pozulan kim varsa, biz onların hamısını müdafiə edirik və bundan sonra da müdafiə edəcəyik. Hansı dəstəklər olacaq? Hesab edirəm, bu mərhələdə artıq aclıq aksiyası dayandırıldığına görə yəqin ki, yeni hüquqi müstəvidə siyasi partiyaların və yaxud da ictimai birliklərin mehmanın hüquqlarını müdafiə edilməsi istiqamətində addımlar olacaq və o addımları da biz dəstəkləyəcəyik və o addımların da təşkil olunmasında fəal iştirak edəcəyik. Biz bütün siyasi məhbusların hamısının haqlarının qorunması və dərhal azad olunmasını tələb edirik. Çünki Avropa Şurasının üzvü olan, Avropa Birliyi ilə böyük sazişə hazırlaşan bir ölkədə siyasi məhbus kateqoriyasına aid olunan hər hansı bir insan olmamalıdır. Bəzən hakimiyyət nümayəndələri siyasi məhbus kateqoriyasının olmadığını və s. Kimi iddialarla yanıtlamağa çalışırlar. İstəyirlər cəmiyyətə də, beynəlxalq təşkilatlara da istərlərlə sübut etsinlər ki, Azərbaycanda siyasi məhbus yoxdur. Siyasi məhbus təbii ki, cinayət məcəlləsində nəzərdə tutulan konkret maddə ilə o siyasi məhbus hesab olunmur. Lakin biz də baş verən hadisələrdə hakimiyyət nümayəndələrində, o cümlədən də hüquq mühafizə orqanlarının da adamları həbs edərkən hansı siyasi motivlərə görə qondarma cinayət işi qaldırdığının fərqindəyik. Böyük əksəriyyəti narkotika ilə və yaxud da polisə müqavimətlə və yaxud da indi mehmanın başına gətirilən iş kimi bundan əvvəl digərlərinin də eyni aqibəti yaşadığı kimi penitensiar xidmətinin hər hansı bir işçisinə müqavimət göstərdiyi və yaxud xəsarət yetirdiyi kimi ittihamlarla üz-üzə qalır və bütün bunların hamısı əslində siyasi motivli insanların fəaliyyətindən dolayı onlara qarşı irəli sürülmüş qondarma işlərdir. Bu açıdan sonra beynəlxalq təşkilatların Azərbaycana ciddi təzyiq göstərəcəyini gözləmək dəyərli. Azərbaycana ciddi təzyiq göstəriləcək mi, göstərilməyəcək mi? Mən Azərbaycana təzyiq göstərilməsinin tərəfdarı deyiləm. Mən iqtidarların sadəcə olaraq üzərinə götürdüyü öhdəlikləri yerinə yetirilməsi istiqamətində iqtidara qarşı hər hansı bir addımların atılmasının tərəfdarıyam. Amma heç bir halda Azərbaycana qarşı təzyiq göstərilməsinin tərəfdarı deyiləm. Çünki Azərbaycan təkcə iqtidarın deyil, Azərbaycan hamımızındır, bizimdir, iqtidarlı, müxalifətli hər kəsindir. İqtidar sadəcə olaraq dünyada baş verən hadisələri doğru-dürüst qiymətləndirməyi bacarmalıdır. Bugün dünyada Azərbaycan tipli ölkələr və onların problemləri sadə şəkildə çözülmür. Xaricdən müdaxilələrdən tutmuş, bəzən ifrat dərəcədə təzyiqlər də ölkəni dağıtmağa doğru yönəlir. Azərbaycanın qonşusunda olan dövlətlər ən azı burada proseslərin öz maraqları istiqamətində cərəyan etməsi üçün ciddi fəaliyyət göstərirlər. Azərbaycan iqtidarı və Azərbaycanı sevən hər kəs bunu düşünməlidir ki, bu təzyiqlərin fonunda Azərbaycan çox böyük itkilərlə üz-üzə qala bilər. 1992-ci ildə Əbülfəzil Elçibəyin hakimiyyətinə qarşı Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti 907-ci əlavəni qəbul elədi. O zaman da hamı elə bilirdi ki, bu iqtidarlara qarşı. Bu iqtidarlara qarşı olmur, ondan dövlət əziyyət çəkir. 2001-ci ilə qədər səhv etmirəmsə,
9-7-ci əlavənin durdurulması çox böyük problem yaratdı Azərbaycan üçün. Hələ də aradan götürülməyib, sadəcə dondurulmuş vəziyyətdə saxlanılıb. Ona görə hesab edirəm ki, biz hamımız çalışmalıyıq ki, təzyiqlər yox, danışıqlar və dialoq masası arxasında problemlər həll olunsun ki, sonra hər hansı bir etapda, hər hansı bir mərhələdə tövrükdə Azərbaycan və Azərbaycanın maraqları zədələnməz. Mehman aclıq aksiyası keçirdikdən sonra bir qrup fəal aksiyaya cəhd etdi, eyni zamanda digərləri də aclıq aksiyası keçirdi. Ümumiyyətlə, siz necə düşünürsünüz? Bu cür hallarda necə mübarizə aparmaq lazımdır? Mən hər bir vətəndaşın, hər bir siyasi fəalın, ictimai fəalın insan haqları pozularkən göstərdikləri çabalara və atdıqları addımlara görə onlara yüksək qiymət verirəm və hesab edirəm ki, insanlar haqlar pozularkən əllərindən gələn bütün vasitələrdən istifadə edirlər ki, bu qanunsuzlukları durdursunlar. Və təəssüf edirəm ki, onların böyük əksəriyyətinə şəxsən tanıdıqlarım da var. Məsələn, Mehdi Türksoyu şəxsən tanıyıram. Onlara demək ki, inzibati qaydada həbs verilib 20 sutka, 25 sutka, bəzilərinə 30 sutka, hətta maliyyə cəriməsi də kəsilib. O cümlədən bir sıra fəallar aclıq aksiyasına başlayıblar. Lakin bunlar çıxış yolu deyil. Fərdlərin mübarizəsində çıxış yolu çox nadir hallarda görünür və beləcə yavaş-yavaş proses öləzməyə doğru gedir. Burada əsas güc siyasi institutların üzərinə düşməlidir. Siyasi institutlar toparlanaraq birgə mübarizənin, birgə fəaliyyətin yollarını doğru dürüst araşdırmalıdırlar. Yoxsa siyasi institutlar öz içərilərindən ayrı-ayrı fəalları prosesin içərisində hüquq pozmalara qarşı mübarizənin daha sərt və yaxud da daha radikal formasını təlqin edib onları ortaya verəcəksə, onların hüquqları pozulacaq. Biz sadəcə hüququ pozulmuş insanların sayının artmasını görəcəyik. Mən təklif edirəm ki, bir-birinə münasibətindən asılı olmayaraq, bir-birinin hansı məsafədə dayanmasından asılı olmayaraq, fəaliyyətlərinin indiyə qədər koordinasiya edilib-edilməməsindən asılı olmayaraq, siyasi institutlar bu məsələdə bir araya gəlsinlər və Azərbaycanda həm insan haqlarının vəziyyəti, həm siyasi məhbus məsələsində ən azı effektiv variantların nə ola biləcəyini birgə düşünüb bir yol xəritəsi çizsinlər. Bu daha effektiv olar, nəinki ayrı-ayrı ictimai siyasi fəalın, insan haqlarının qorunmasını istəyən insanların, ürəyi yanan bu prosesə ən azı öz qatqısını vermək istəyən adamların cəza mexanizmi ilə, cəza maşini ilə üz-üzə qalmasını.